Azərbaycan hərbiçiləri Zəngəzurun kəndlərinə yaxınlaşanda baş nazir Nikol Paşinyan bildirib ki, onlar razılaşmalar əsasında ilərləyiblər. Unikal xəbər verir ki, bu barədə Hayastan fraksiyasının deputatı Anna Grigoryan jurnalistlərə açıqlamasında deyib. Deputat xüsusilə qeyd edib ki, həm o, həm də həmkarı Qəqan Manukyan məsələ ilə bağlı Müdafiə Nazirliyi, Baş Qərargah və digər dövlət strukturlarına sorğu göndəriblər. Grigoryan həmçinin həqiqətən nə baş verdiyi ilə bağlı dəqiq cavabımız yoxdur deyə açıqlamasında bildirib. Deputat Qəqan Manukyan isə bu yaxınlarda Baş Qərargah rəisindən tamamilə gözlənilməz cavab aldım. Cavabı tam dərc etməyə haqqım yoxdur. Amma bir şey aydındır. Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisi General Artak Davtyanın sözlərinə görə, Zəngəzurda yerləşən bölmələri və könüllü dəstələri təxminən 20 km geri çəkilib. Coruçqafan yolunun 21 kilometrlik hissəsi razılaşdırılmış və imzalanmış sənəd əsasında Azərbaycanın nəzarətinə keçib.